Salam, bugün sizinle çok kritik bir mövzuya başvuracağıq. Salam. Amerika Ürək Asosiasiyası və Amerika Pediatriya Akademiyasının uşaqlar üçün, yəni PALS üzrə 2025-ci il təlimatları. Bunlar yenilənib. Bəli, çox vacib yeniləmələrdir. Mənbəyimiz də etibarlıdır, Circulation jurnalı. Çalışacaq ki, bu böyük sənəddən sizin üçün ən əsas məqamları, yenilikləri çıxaraq. Yəni, körpələrdən 18 yaşa qədər uşaqlarda ürək dayanması zamanı nəyin fərq yaratdığına dair ən son baxışı anlayaq. Və bu təlimatların əhəmiyyəti həqiqətən çox böyükdür. Təsəvvür edin, hər il təkcə ABŞ-da minlərlə uşaq xəstəxanadan kənar ürək dayanması yaşayır. Minlərlə. Bəli, 10 minlərlə uşaq isə xəstəxana daxili. Və sağ qalma rəqəmləri xüsusilə xəstəxanadan kənar hallarda ürək açan deyil. Bəzən 6%-dən 38%-ə qədər dəyişir ancaq. Çox aşağıdır. Xəstəxana daxili vəziyyət bir qədər yaxşıdır, 38-66% arası. Amma yenə də, yəni ürək dayanması uşaqlar üçün çox ciddi bir şeydir. Bu təlimatlar da məhz o nəticələri yaxşılaşdırmaq üçün bir bələdçidir, ən son elmi dəlillərə əsaslanır. Bəli, yəni istər sahədə çalışan bir mütəxəssis olun, istər sadəcə məlumatlı olmaq istəyən biri, bu yenilikləri bilmək düşünürəm faydalıdır. Biz bugün əsasən UR keyfiyyəti, dərmanlar nə vaxt necə verilməli, defibrilyasiya, monitoring, ürək dayanmasından sonraki o kritik qayğı, sağ qalma kimi mövzulara baxacağıq. Gəlin elə təməldən başlayaq UR, yəni ürək ağciyər reanimasiyasının keyfiyyəti. Dəyişən nə isə var? Əslində ən vacib mesaj olduğu kimi qalıb, yüksək keyfiyyətli UR həyat qurtarmağın belə deyək təməlidir. Bu nə deməkdir? Düzgün sürət, yetərli dərinlikdə kompresiyalar, kompresiyalar arası fasilə minimal olmalı, hər kompresiyadan sonra sinə qəfəsi tam qalxmalıdır və bir də ventilyasiya məsələsi. Kifayət qədər nəfəs vermək, amma aşırıya qaçmamaq. Həddindən artıq ventilyasiya, yəni çox tez, çox güclü nəfəs vermək qan dövranını poza bilər. Hava yolu idarə etməsində maraqlı bir yenilik var idi deyəsən, xüsusən xəstəxanadan kənar hallar üçün. Yəni, intubasiya həmişə mütləq deyil, eləmi? Dəqiq. Bax, bu vacibdir. Xəstəxanadan kənar ürək dayanmalarında, XKÜD, təlimatlar deyir ki, qabaqcıl hava yolu, məsələn, intubasiya və ya o supraglottik hava yolu dediyimiz şey, SHA, onu yerləşdirməkdənsə, sadəcə kisə maska ilə ventilyasiyaya, KMV, etmək tamamilə məqbuldur. Yəni sadəcə maska ilə. Bəli. Araşdırmalar göstərir ki, sağ qalma, yaxşı nevroloji nəticə baxımından KMV ilə intubasiya arasında elə bir ciddi fərq yoxdur. Yəni, bəzən daha sadə üsul da eyni dərəcədə effektiv ola bilir. Bəs xəstəxana daxili vəziyyətlərdə və tutaq ki, artıq qabaqcıl hava yolu qoyulub, o zaman ventilyasiya sürəti necə olmalıdır? Orada da deyəsən o həddindən artıq ventilyasiya riski var. Xəstəxana daxili ürək dayanmalarında, XDHÜD, əgər qabaqcıl hava yolu yoxdursa, həm KMAV, həm də intubasiya və ya şaha seçimlərdir. Hansı daha yaxşıdır deyə qəti sübut yoxdur. Amma əgər qabaqcıl hava yolu varsa, bax orada sürət kritikdir. Təlimatlar deyir ki, yaşa və vəziyyətə görə dəqiqədə təxminən 20-30 nəfəs. Yəni hər 2-3 saniyədən bir. Bəli, hər 2-3 saniyədə bir nəfəs hədəfləmək məqsədə uyğundur. Daha sürətli, yəni hiperventilyasiya, qan dövranını pisləşdirə bilər. Düzdür, bəzi araşdırmalar var ki, müəyyən sürətlər, məsələn, körpələrdə 30-dan, böyüklərdə 25-dən çox, bəlkə də qan dövranının bərpası ilə əlaqəlidir, amma optimal sürət hələ tam aydın deyil. Əsas məsələ balansdır, yəni aşırıya qaçmamaq. Aydındır. İndi keçək dərmanlara. İlk növbədə damar yolu tapmaq lazımdır. Vena daxili, VD yoxsa sümük daxili, ST. Hansı daha yaxşıdır? Təlimatlar deyir ki, hər ikisi də tez təmin olunmalıdır. Seçim əsasən hansını daha tez açmaq mümkündürsə ona bağlıdır. Həkimin təcrübəsi, şərait. Sümük daxili yol çox sürətli, etibarlı, effektiv alternativdir, xüsusən o venanı tapmaq çətin olanda. Deməli, biri o birindən üstün deyil, əsas sürətdir. Bəli, əsas məsələ sürətlə dərmanı çatdırmaqdır. Epinefrin. Ürək dayanmasında adı ən çox çəkilən dərman. Onunla bağlı vacib yeniliklər var, elə deyilmi? Xüsusilə verilmə vaxtı.
Məsələn, şok verilməli və verilməməli ritmlərdə fərq var. Bəli, bax bu çox önəmli bir yenilikdir, xüsusi vurğulanır. Əgər ürək dayanmasının ritmi şok verilməli deyil, yəni asistoliya və ya nəbzsiz elektrik aktivliyi, onda epinefrin mümkün qədər tez, yəni dərhal verilməlidir, gecikmədən. Dərhal. Bəli, çünki erkən verilmə daha yaxşı nəticələrlə bağlıdır. Bu əsas nəticələrdən biridir. Nəticə #2. Bəs əgər ritm şok verilməli növdəndirsə, yəni mədəcik fibrilyasiyası, MF və ya nəbzsiz mədəcik taxikardiyası, NM-TAX varsa, onda necə? Onda da dərhal. Bax, burada fərqlidir. Əgər ritm şok verilməlidirsə, prioritet defibrilyasiyadır. Yəni elektrik şoku vermək. Bu da əsas nəticə #3. Epinefrini bu halda dərhal vermək əvəzinə deyirlər ki, əgər sürətli defibrilyasiya mümkün deyilsə və 2 dəfə şok cəhd uğursuz oldusa, o zaman vermək məqsəd uyğundur. Aydındır. Deməli, əvvəlcə şok. Bəli, şok verilməli ritmlərdə əvvəlcə şok, sonra lazım gələrsə epinefrin. Optimal vaxtı hələ də tam dəqiq deyil, amma yanaşma budur. Dozalar arası intervala gəlincə, qan dövranı bərpa olana qədər hər 3-5 dəqiqədən bir verilməsi məqbul sayılır. Yaxşı. Bəs şoka cavab verməyən o MFNM-TAX hallarında antiaritmiklər lazım olur. Amiodaron yoxsa lidokain? Hansı daha yaxşıdır? Təlimatlar deyir ki, bu hallarda hər ikisi də nəzərdən keçirilə bilər. Amiodaron da, lidokain da. Əldə olan araşdırmalara görə sağ qalma baxımından aralarında elə ciddi bir fərq tapılmayıb. Yəni seçim həkimə qalır, hansı əl çatandırsa. Bəli, mövcudluğa, təcrübəyə əsas olana bilər. Bəzi dərmanlar da var ki, onların rutin istifadəsi ümumiyyətlə tövsiyə edilmir. Məsələn, natrium bikarbonat və kalsium, düzdür? Bəli, tamamilə düzdür. Bu ikisinin ürək dayanmasında rutin, yəni hər xəstəyə verilməsi tövsiyə edilmir. Faydası sübut olunmayıb. Hətta bəzi araşdırmalar var ki, potensial zərərlə əlaqələndirir, amma burada bir kiçik amma var. Bu araşdırmalarda reanimasiya vaxtı qərəzi deyilən bir şey ola bilər. Yəni bu dərmanlar daha çox ümidsiz, uzun sürən reanimasiyalarda istifadə olunduğu üçün nəticələr daha pis görünə bilər. Hə, aydındır. Amma yenə də, rutin istifadə üçün dəlil yoxdur. Bunlar ancaq çox xüsusi hallarda, məsələn, bikarbonat, bəzi zəhərlənmələrdə və ya ağır asidozda, kalsium sübut olunmuş hipokalsemiyada, bəzi dərmanların həddindən artıq dozasında, bax o zaman nəzərdən keçirilə bilər. Uşaqlarda dozalar çəkiyə əsaslanır, bunu bir xatırladaq qısaca. Əlbəttə. Dozalar uşağın faktiki çəkisinə görə hesablanmalıdır, amma böyüklər üçün olan maksimum dozanı keçməmək şərti ilə. Əgər çəki o anda məlum deyilsə, o boya əsaslanan xüsusi lentlər var. Broslov lenti kimi, onlardan və ya başqa təxmini üsullardan istifadə etmək olar. Bədən quruluşu da nəzərə alınmalıdır. Bu əslində əvvəlki təlimatlardan qalma bir şeydir, amma hələ də qüvvədədir. Keçək defibrilyasiyaya, elektrik şokuna. Şok verilə bilən ritmlər üçün həyat qurtarır. Enerji dozaları ilə bağlı nəyi bilməliyik? Hələ də 2 joule kiloqramla başlamaq tövsiyə olunur. Bəli, FMTAX varsa, sürətli defibrilyasiya çox vacibdir. İlkin doza üçün kiloqrama 2-4 joule CKG məqsədə uyğun sayılır. Tədris üçün, yəni asan olsun deyə 2 CKG ilə başlamaq olar. Amma maraqlıdır ki, bəzi araşdırmalar deyir ki, 2 CKG həmişə effektiv olmaya bilər. Optimal başlanğıc doza nədir? Bu hələ də tam aydın deyil, araşdırılır. Bəs ilk şok təsir etməsə, dozanı artırmaq olar? Və bir də o ardıcıl şoklar var idi, bu nədir? Əgər ilk şok uğursuzdursa, sonraki dozanı 4 CKG-yə qaldırmaq olar. Hətta daha yuxarı 10 CKG və ya böyüklər üçün maksimum dozaya qədər nəzərdən keçirilə bilər. Amma bu, vəziyyətə görə həll olunur. O ardıcıl, stacked şoklara gəlincə, yəni kompressiyaları dayandırmadan bir neçə şoku dalbadal vurmaq praktikası artıq tövsiyə edilmir. Edilmir. Xeyr. Onun yerinə tək bir şok verib, dərhal sonra kompressiyalara davam etmək daha məqsədə uyğundur. Çünki o ardıcıl şokların əlavə faydası sübut olunmayıb və onlar kompressiyalarda dəyərli vaxt itkisinə səbəb olur. Üsyar zamanı nə baş verdiyini anlamaq üçün monitorinq də çox vacibdir. Təlimatlar hansı göstəricilərə baxmağı tövsiyə edir? Məsələn, arterial təzyiq bizə nə deyir?
Əgər invaziv arterial təzyiq monitorinqi varsa, yəni arteriyaya kateter qoyulubsa, bu çox dəyərli məlumat verir. Reanimasiyanın effektivliyini göstərir. Xüsusilə diastolik təzyiqə baxmaq tövsiyə olunur. Hədəf nədir? Körpələrdə ən azı 25 mm civə sütunu, 1 yaşdan böyük uşaqlarda isə ən azı 30 mm civə sütunu bu hədəflərə çatmaq, yəni bu təzyiqi saxlamaq, spontan qan dövranının bərpası və sağ qalma şansını artırır. Bu da vacib bir nəticədir. Nəticə 4. Kapnografiya, yəni ETCO2 ölçülməsi də çox istifadə olunur. Onun rolu nədir? ETCO2-yə baxıb reanimasiyanı dayandırmaq olarmı? Kapnografiyada UR keyfiyyətini izləmək üçün çox faydalıdır. Yüksək ETCO2 dəyərləri göstərir ki, qan dövranı yaxşılaşır, spontan dövranın bərpa olunma ehtimalı artır. Bu da nəticə 5-dir, amma çox vacib bir xəbərdarlıq var. Reanimasiyanı dayandırmaq qərarı təkcə ETCO2 dəyərinə əsaslanmamalıdır. Hə, təkcə ona baxmaq olmaz. Bəli, hətta aşağı ETCO2 ilə də xəstə sağ qala bilər. Yəni, ETCO2 məlumat verir, amma tək başına qərar verici deyil. Bəs o UR keyfiyyətini ölçən xüsusi cihazlar və ya exokardiografiya, ürəyin ultrasəsi, reanimasiya zamanı nə dərəcədə faydalıdır? UR əks əlaqə cihazları, yəni kompresiyanın dərinliyini, sürətini göstərən cihazlar, onlar kompresiyaları optimallaşdırmağa kömək edə bilər. Davamlı keyfiyyət yaxşılaşdırma proqramının bir hissəsi kimi istifadəsi məqsədə uyğundur. Exokardiografiya isə bəzən, məsələn, ürək tamponadası kimi müalicə edilə bilən səbəbləri görmək üçün faydalı ola bilər, amma burada da diqqət lazımdır. Exokardiografiya üçün kompresiyaları dayandırmaq lazımdır. Bu fasilənin zərəri ilə alınacaq məlumatın faydasını müqayisə etmək lazımdır. Bəzən təəssüf ki, bütün cəhdlərə baxmayaraq standart UR kömək etmir. Belə hallarda ekstrakorporal UR adı çəkilir. Bu nə deməkdir və kimlər üçün düşünülür? UR əslində o refrakter dediyimiz, yəni müalicəyə cavab verməyən ürək dayanmalarında ECMO aparatının, yəni süni ürək ağciyər aparatının təcili qoşulmasıdır. Veno-arterial ECMO-dan söhbət gedir. Bu çox invaziv, çox resurs tələb edən bir şeydir. Çətin prosedurdur. Bəli. Təlimatlar deyir ki, EUAR yalnız seçilmiş xəstələrdə, xüsusilə xəstəxana daxili ürək dayanması olubsa, əsasında ürək xəstəliyi çox vaxt cərrahi varsa və bunu təhlükəsiz, effektiv edə bilən xüsusi protokolları, təcrübəsi olan mərkəzlərdə nəzərdən keçirilə bilər. Bu şərtlər altında EUAR-ın sağ qalmanı yaxşılaşdırdığına dair sübutlar var. Amma ürək xəstəliyi olmayanlarda və ya xəstəxanadan kənar ürək dayanmalarında effektivliyi hələ tam sübut olunmayıb. Ürək yenidən işləməyə başlasa da iş bununla bitmir. Ürək dayanmasından sonraki qayğı, UDSG, çox kritik bir mərhələdir. Burada əsas hədəflər nələrdir? Beyin qorunması deyəsən ön plana çıxır bu mərhələdə. Əsas məqsəd ürək dayanması və sonraki o qan dövranının bərpası, yəni reperfuziya nəticəsində baş verə biləcək ikincili orqan zədələnmələrini, xüsusilə də beyin və ürək əzələsi zədələnməsinin qarşısını almaqdır, yaxud da minimuma indirmək. Bu mərhələdə bir neçə çox vacib müdaxilə var. Biri temperaturun idarə edilməsidir. Niyə bu qədər vacibdir ki, həddindən artıq istilənməsin xəstə? Çox vacibdir. Təlimatların əsas nəticə 6-sı məhz budur. Ürək dayanmasından sonra komada olan uşaqlarda hipertermiyadan, yəni bədən temperaturunun 37,5 dərəcə Selsidən yuxarı qalxmasından qətiyyətlə qaçmaq lazımdır. Çünki yüksək temperatur beyin zədələnməsini artıra bilər. Hə, daha da pisləşdirir. Bəli, ona görə də komada olan xəstələrdə mərkəzi temperatur davamlı ölçülməlidir və temperaturunu normal saxlamaq üçün tədbirlər görülməlidir. Bəs hipotermiya, yəni bədəni süni şəkildə soyutmaq, bu hələ də tövsiyə edilir. Bax, bu maraqlı məqamdır. Əvvəllər düşünülürdü ki, hipotermiya 32 dərəcə, 34 dərəcə faydalıdır. Amma o THEPCA adlı böyük tədqiqatlar göstərdi ki, 5 gün ərzində ya əvvəl 2 gün hipotermiya 32-34 dərəcə, sonra 3 gün normotermiya 36-37,5 dərəcə saxlamaqla ya da elə 5 gün ancaq normotermiya 36-37,5 dərəcə saxlamaq arasında sağ qalma və yaxşı nevroloji nəticə baxımından əhəmiyyətli fərq yoxdur. Deməli, fərqi yoxdur əslində.
Nəticə baxımından ciddi fərq tapılmadı. Ona görə indi təlimatlar hər iki rejimi də məqbul sayır. Əsas məsələ hipertermiyadan, yəni qızdırmadan qaçmaqdır. Qan təzyiqi və oksigen səviyyələri də bu mərhələdə çox həssasdır. Nəyi hədəfləmək lazımdır? Qan təzyiqinin düşməsinin, yəni hipotenziyanın qarşısını almaq çox vacibdir. Bu da pis nəticələrlə bağlıdır. Əsas nəticə 7. Sistolik və orta arterial təzyiqi yaşa görə normalın aşağı həddindən təxminən 10-cu perisentil yuxarıda saxlamaq tövsiyə olunur. Oksigenasiyaya gəlincə, burada da balans vacibdir. Nə çox aşağı hipoksiya, nə də çox yuxarı hiperoksiya. Oksigen yaxşı deyil. Hər ikisi zərərli ola bilər. Orta hədd olmalıdır. Bəli, oksigenoglobin saturasiyasını 94%-99% aralığında saxlamaq üçün oksigeni tənzimləmək məqsəd uyğundur. Karbon qazı səviyyəsini PaCO2-də normal saxlamağa çalışmaq lazımdır, çünki onun da kəskin dəyişməsi beyin qanaxına pis təsir edir. Beyin zədələnməsi riski yüksək olduğu üçün qıcomalar da yarana bilər. Onları necə izləmək və müalicə etmək lazımdır? Bəli, ürək dayanmasından sonra xüsusilə komada olan uşaqlarda qıcılmalar, həm də o zahirən bilinməyən, yəni qeyri-konvulsiv qıcılmalar çox rast gəlinir. Əgər imkan varsa, davamlı EEG, yəni elektroensefalografiya monitorinqi ilə bu qıcılmaları aşkarlamaq tövsiyə olunur. Klinik olaraq görünən qıcılmalar mütləq müalicə edilməlidir. Qeyri-konvulsiv status epileptikus, yəni uzun sürən o görünməyən qıcılma, onu da mütəxəssislərlə məsləhətləşib müalicə etmək lazımdır, çünki bu da beyinə əlavə zərər vurur. Bəlkə də ən çətin məsələlərdən biri ürək dayanmasından sonra beyin zədəsinin dərəcəsini və gələcək proqnozu təxmin etməkdir. Təlimatlar bu barədə nə deyir? Yəni, bir testlə, bir müayinə ilə dəqiq proqnoz vermək olurmu? Təəssüf ki, xeyr. Nevroloji proqnozlaşdırma çox mürəkkəb bir işdir və təlimatların vacib bir nəticəsi, əsas nəticə #8 də budur. Tək bir müayinəyə və ya testə güvənərək qəti proqnoz vermək olmaz. Olmaz. Ən doğru yanaşma multimodal yanaşmadır. Yəni, müxtəlif vaxtlarda bir neçə fərqli usulu, klinik müayinə, məsələn, göz bəbəyi reaksiyası, hərəkət cavabı, qan analizləri, biomarkerlər, EEG, neyrovizualizasiya, KT, MRT, bunları bir yerdə dəyərləndirmək lazımdır. Proqnoz zamanla dəyişə bilər və həmişə ehtiyatlı olmaq lazımdır. Yəni, məsələn, ilk saatlarda pupil reaksiyasının olmaması mütləq pis proqnoz demək deyil. Proqnoz üçün elə də etibarlı sayılmır. Amma deyək ki, 48-72 saat keçib, hələ də reaksiya yoxdursa, bu əlverişsiz proqnozu dəstəkləyə bilər. Amma yenə də bilər. Əksinə, ilk 12 saatda reaksiya varsa, bu əlverişli proqnozu dəstəkləyə bilər. Amma heç biri tək başına deyil. Hamısı digər tapıntılarla birgə baxılmalıdır. Eyni şey EEG və MRT üçün də keçərlidir. Bəzi EEG görüntüləri və ya MRT-də geniş zədə pis proqnozu göstərə bilər. Normal tapıntılar isə yaxşı proqnozu. Amma həmişə kompleks və zaman faktoru nəzərə alınmalıdır. Ürək dayanmasından sağ çıxan uşaqlar və onların ailələri üçün bərpa prosesi çox uzun çəkə bilər. Təlimatlar onların sonraki dəstəyi barədə nə deyir? Bu getdikcə daha çox diqqət çəkən bir məsələdir. Hətta sağalma zəncirinin 6-cı halqası kimi qəbul edilir. Sağalmaq hələ hər şey deyil. Uşaqlar uzun müddət fiziki, nevroloji, kognitiv, yəni öyrənmə, yaddaşla bağlı və emosional çətinliklərlə üzləşə bilərlər. Hətta yaxşı nevroloji nəticəsi olduğu deyilən uşaqlarda belə incə problemlər ola bilər. Buna görə təlimatlar deyir ki, sağ çıxan bütün uşaqlar reabilitasiya ehtiyacları baxımından qiymətləndirilməli və ilk il ərzində mütəmadi izlənməlidir ki, lazımı dəstək verilsin. Reanimasiya anı ailələr üçün dəhşətli bir vəziyyətdir. Çox qorxulu, stresli. Onların övladlarının yanında olmasına icazə verilməlidirmi o anda? Təlimatlar bu həssas mövzuya da toxunur. Tövsiyə edirlər ki, ailə üzvlərinə reanimasiya zamanı övladlarının yanında olmaq seçimi təklif edilsin. Təklif edilsin? Bəli. Valideynlərin çoxu bunu istəyir və bu onlara vəziyyəti anlamağa, dəstək olmağa kömək edə bilər. Həmçinin onların narahatlığını azalda bilər. Əlbəttə, bu zaman ailəyə dəstək olmaq, prosesi izah etmək üçün xüsusi bir komanda üzvü olmalıdır. Çox nadir hallarda, əgər ailənin orada olması reanimasiyaya mane olursa, o zaman onlardan hörmətlə otağı tərk etmələri xahiş edilə bilər.
amma ümumi yanaşma icazə verməkdir. Və sonda, bəzən ürək dayanmasının səbəbi bilinmir, xüsusilə qəfil olanda. Belə hallarda irsi ürək xəstəlikləri şübhəsi yaranır. Bu vəziyyətləri necə araşdırmaq lazımdır? Qəfil izah olunmayan ürək dayanması, xüsusən uşaqlarda, çox vaxt altında yatan irsi bir ürək problemi ilə kanalopatiya, kardiomiyopatiya kimi əlaqəli ola bilər. Əgər belə bir hadisə, Allah eləməsin, ölümlə nəticələnibsə, səbəbi aydınlaşdırmaq və ailənin digər üzvləri üçün riski bilmək üçün tam autopsiya. Mütləq. Bəli, mütləq. İdeal olaraq ürək patologiyası üzrə təcrübəli patoloq tərəfindən aparılmalıdır və genetik analiz üçün toxuma nümunələri saxlanmalıdır. Adi autopsiya səbəbi tapmasa, o zaman molekulyar autopsiya deyilən postmortem genetik testləmə nəzərdən keçirilməlidir. Əgər uşaq sağ qalıbsa, onun tam tibbi və ailə tarixçəsi, ailədə qəfil ölüm, bayılma olubmu və s. araşdırılmalı, köhnə EKG-ları varsa baxılmalı və irsi ürək xəstəlikləri üzrə mütəxəssisə yönləndirilməlidir. Və çox vacibdir ki, birinci dərəcəli qohumlar, valideyn, bacı-qardaşlar, onlar da müayinə olunsunlar. Çox sağ olun. Bu, həqiqətən də əhatəli və çox faydalı bir müzakirə oldu. Gəlin yekunlaşdıraq. Bugünkü dərin araşdırmamızda PALS 2025 təlimatlarının bəzi əsas mesajlarını vurğuladıq. Deməli, yüksək keyfiyyətli UAR hələ də təməldir. Bu, dəyişməyib. Bəli, əsas budur. Şok verilməyən ritmlərdə epinefrini mümkün qədər tez vermək lazımdır, amma şok verilən ritmlərdə defibrilasiya daha önəmlidir. Ürək dayanmasından sonra bədən temperaturunun qalxmasının qarşısını almaq, yəni hipertermiyadan qaçmaq kritikdir. Nevroloji proqnozu təyin etmək mürəkkəbdir. Tək göstəriciyə yox, multimodal yanaşmaya əsaslanmalıdır. Və nəhayət, sağ qalan uşaqların uzun müddətli bərpasına, dəstəyinə diqqət artır. Bu yenilikləri bilmək sizin üçün istər tibb işçisi olun, istərsə də maraqlanan biri, uşaqlara göstərilən təcili yardımın keyfiyyətini anlamağa kömək edə bilər. Bəli, bu təlimatlar elmi dəlillərə əsaslanan çox mühüm irəliləyişlərdir. Amma bir fikri də sizinlə bölüşmək istərdim sonda. Bu qədər əhatəli və bəzən, çox resurs tələb edən tövsiyələrin real həyatda, xüsusilə fərqli imkanları olan yerlərdə necə ardıcıl və effektiv tətbiq ediləcəyi böyük bir sualdır. Praktiki tətbiqi. Bəli. Məsələn, EUR kimi mürəkkəb şeyləri və ya ÜDSG üçün o xüsusi protokolları daha çox mərkəzdə əlçatan etmək üçün hansı sistem dəyişiklikləri lazımdır? Və bəlkə də ən vacibi, ürək dayanmasından sağ çıxan o uşaqların və onların ailələrinin təkcə fiziki, yox, həm də emosional, sosial rifahını təmin edən hər tərəfli uzun müddətli bərpa prosesini necə daha yaxşı qura bilərik? Bu, məncə, cavabları hələ tam olmayan və üzərində düşünməyə dəyər bir sualdır.